2018-ci ildə Grammy musiqi mükafatına namizəd göstərilən gənc müğənni Sofi Kisyon faciəvi şəkildə dünyasını dəyişib. Biqaz xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, 34 yaşlı sənətçi ay tutulmasını seyr etmək üçün çıxdığı evinin damından yıxılaraq ölüb. Nicki Minaj, Lady Gaga və Madonna kimi məşhur insanlarla çalışan Sofi Kisyonun ölümü musiqi dünyasını yasa boğub.